Zaur Gariboğlu ile siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin canlı yayın buraxılışıdır. Hamınızı salamlayıram və öncədən xahiş edirəm ki, yayınımızı bəyənib paylaşasınız. Biz bugün gündəmin mövzularını müzakirə edəcək Real Partiyasının icra katibi, iqtisadçı, ekspert Natiq Cəfərli və Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu ilə. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz, xoş gördük. Efirdən öncə də dediyim kimi, girişimizi bu iqtisadiyyatla, vergilərlə başlayacağımız üçün Natiq bəylə başlayaq. Natiq bəy, aksis markaların vergiləri artırıldı, kiçik orta sahibkarlığına bağlı. Nə baş verir? Hökumət nə edir və yaxud da nə etmək istəyir? Əslində, Azərbaycan 2023-cü ildə iqtisadi göstəricilərdə çox zəif nəticələr əldə etdi və MDB məkanında ümumdaxili məhsulu ən az artan ölkə Azərbaycan oldu. 0,8% ÜDM artımı var ki, bizim son tariximizdə pandemiya ilə çıxsa ən aşağı göstəricidir. Və iqtisadiyyatda olan problemlər büdcənin formalaşmasına da təsir göstərdi. Büdcədə təqribən 1,5 milyard manata yaxın vergi gəlirləri azaldı. Bunun əsas səbəbi təbii ki, neft-qaz qiymətlərinin azalması ilə, hasilatın aşağı düşməsi ilə əlaqəlidir. Amma görünən odur ki, iqtisadi aktivlik isə zəifliyib ölkədə. Və iqtisadi aktivliyin zəifləməsi nəticəsində yeni iş yerləri, yeni biznes layihələr, yeni belə deyək də, qaynayıb qarışması ölkənin təəssüf ki, baş vermədi. Və hökumətin iki çıxış yolu var idi. Normalda belə vəziyyətlərdə hökumətlər ya vergiləri, gömrük rüsumlarını aşağı salırlar, kredit dərəcələrini aşağı salırlar, kreditləşməni aşağı çəkirlər və iqtisadi canlanmaya gedirlər. Biznesə daha yaxşı şərait yaratmaq, kiçik orta sahibkarlara daha yaxşı şərait yaratmaqla ya da düşünürlər ki, ən yaxşısını özləri bilir, vergiləri bütün daxil olmaları artıraraq büdcəyə daha çox pul cəlb etmək və özləri bir sosial dövlət anlayışı ilə, indi bu haqda da istəsəniz sonra danışarıq, sosial dövlət anlayışı ilə özləri pulları paylamağa üstünlük verdilər. Bizim hökumət təəssüf ki, ikinci yolu seçdi. Vergiləri artırır, aksiz dərəcələri hər il artırdı, bu il də artdı. Ən pisi isə kiçik orta sahibkarlara yönəlik. Mikro sahibkarların vergi yükü 5%-dən 20% artırıldı və məntiqsiz olaraq artırıldı. Yəni orada təqribən 60 min, 70 min insan çalışır və onlardan artım nəticəsində əldə olunacaq büdcəyə əlavə gəlir 40 milyon manatdan biraz çox olacaq. Yəni 40 milyon manata görə, ildə, bəli, ildə, 40 milyon manata görə 60-70 min insanın onu da hər ailə üzvünü bir 3 nəfərə, 4 nəfərə, 5 nəfərə vursan, gör, 100 minlərlə insan edir. İri sahibkarlığın vergilərini artırmaq onlar qalmır, onlara heç dəymirlər də. Nə holdinglərə, nə iri sahibkarlara. Əksinə onlara 7 illik vergidən azad olunmaq üçün yeni təkliflər verdilər ki, istehsalla məşğulsunuzsa vergidən siz azad. Yəni, məhz iri sahibkarlara. Amma kiçik sahibkarların üzərinə getdilər. İndi üzr istəyirəm, Natiq bəy. Buyurun, ölkədə, ölkənin iqtisadiyyatının inkişafı üçün əsasən elə məhz kiçik bu orta sahibkarlıq deyilmi? Yəni, əlbəttə. Onlar azad edilməli deyil. Tamamilə haqlısınız. Avropa ölkələrinin ortalamasını götürsək, Avropa ölkələrində iqtisadiyyatın təqribən 60-70% kiçik orta sahibkarların çiynində olur. Bəli. Yəni, bu da sabitlik göstəricidir. Bizim hökumət sabitliklə sakitçiliyi səhv salır. Bizdə olan sakitçilikdir. Sabitlik deyil. Əsl sabitlik orta və kiçik sahibkarların, orta sinifin yaratdığı sabitlikdir. Orta sinif güclü olur, ölkədə heç bir dəyişikliyə, yəni pis mənada da, yəni xaosa, hansısa bir qarşılıqlığa imkan vermir özü orta sinifin və bu əsl sabitlik yaradır. Bizdə baş verənlər hələ sabitlik deyil, bunun adı sakitçilikdir. Və hökumət də çox təəssüf ki, ciddi iqtisadi islahatlara, liberallaşmağa getməkdənsə, daha çox vergi və rüsumların artımına gedirlər və yeri gəlmişkən sonda onu da deyim ki, dünən, ayın birindən tütün məmulatlarının və spirtli içkilərin də aksiz markaları qalxdı. 6-cı dəfədir qalxır son 5 ildə. 6-cı dəfə. Hər il. Amma bu
Yəni bunu niyə edirlər? Deyirlər ki, bu sosial məsələ deyil də. Tütün məmulatları, siqaret, alkoqol, içkilər sosial məsələ deyil də. Artıraq ehtiraza səbəb olmaz. Bir dənə balaca məqam deyim Sərdar bəylə davam eləyək. Sərdar bəy üzr istəyirəm sizdən. Əvvəllər bax bu tütün məhsulları xarici ölkədən gətirilirdi Azərbaycana və bundan daha ucuz qiymət idi. İndi tütün məhsulları Azərbaycanda istehsal olunur, amma qiyməti də hər ildə artır. Bunu necə başa düşürük? Onun tərkibində ən çox elə vergi və rüsumdur, aksizlərdir. Onların qiyməti artdıqca, yəni dəyəri, faizi artdıqca yerli istehsalın da, elə spirtli içkilərə də bu aiddir, onların da qiyməti qalxır. İndi hökumət bir şeyi anlamalıdır. Əgər bu kəskin şəkildə artım belə sürətlə davam etsə, qonşu ölkələrdən ciddi fərq yaranırsa, necə ki yarandı, Rusiya ilə ciddi fərq yaranıb indi, siqaretdə də, içkidə də, Gürcüstanla siqaretdə fərq yaranıb, ciddi fərq yaranan kimi qaçaq malçılıq artır. Və bunu da hökumətdə olan bəzi məmurlar buna sadəcə başçılıq eləyəcəklər. Və salam. Yəni, büdcə bundan heç nə qazanmayacaq. Necə ki, eləyirlər. Necə də eləyirlər bugünə əziz qədər. Dostlar, aksiz markasız mallar satılır, bugün də satılır. Elədir. Əziz dostlar, dəyərli izləyicilər, xahiş edirəm yayınımızı bəyənin. Canlı chat bölümündə verilişimiz canlı olaraq yayımlanır. Öz fikirlərinizi qeyd edin, amma bəyənib paylaşmağı da unutmayın. Buyurun Sərdar bəy, burada əsas məqam sizcə bu vergilərin artırılması ilə bağlı. Söhbət təkcə vergilərdən getmir. Bu bütünlükdə hökumətin vətəndaşların üzərinə qoyduğu cərmələrdir, vergilərdir, faizlərdir. Bunlar fiksal təzyiq adlanır. Bu fiksal təzyiq o zaman artmağa başlayır ki, hökumət düzgün bir iqtisadi siyasət aparmır. Özünün yaratmaz iqtisadi siyasətinin nəticəsində yaranan problemi sadə vətəndaşların hesabına təmin edir. Məsələn, Azərbaycan necə bir dövlət büdcəsi var? Qayı milyard dollarla, milyard manatlarla dövlət büdcəsində pul istiqamətləndirir. Get yol hərəkəti qaydanın pozulması ilə bağlı elə nəhəng cərmələr var ki, sanki qayı Azərbaycanda hansısa bir kəptələr vardı, nazirliyidir və yaxud da iqtisadiyyat nazirliyidir. Buradan da sual olunan, niyə görə Azərbaycanda iqtisadiyyat bu durumdadır? Bunun bir çox səbəbi var. Birincisi, Azərbaycanda bugün də korrupsiya dövlət siyasəti səviyyəsindədir. Korrupsiyalaşmamış bir dənə dövlət orqanı yoxdur. Bir səbəb odur. Korrupsiya, hamısına demək olar elə. Bəli, korrupsiya. Korrupsiya, sistemli korrupsiya. Dövlətdə bu sistemin xəstəliyidir. Biz bəzən deyəndə elə bilirik ki, nəsə korrupsiya deyən, siz belə bir sistem göstərə bilərsiniz və korrupsiya yoxdur, məsələn, tərsinə deyirəm mən, məsələn, deyə bilərsiniz, hansısa da korrupsiya yoxdur. Bu bir. Məsələn, asan xidmətdə korrupsiya var. İkincisi, o sistem deyil, o bir dənə qurumdur, söhbət, məsələn, hüquq sistemindən gedir, iqtisadi sistemindən gedir, sosial sistemindən gedir, təhsildən gedir, səhiyyədən gedir, yəni dövlətin ayrı-ayrı sferalarından gedir. İkincisi, bacarıqsız idarə etmə. O bizdə bir atılar misal çörək və çörəkcə bir dardır. Azərbaycanda iqtisadiyyatı iqtisadiyyatda xəbər olmayan adamlar idarə edir. Təhsili təhsillə əlaqəsi, pedagogika nə olduğunu bilməyən adam idarə edir. Səhiyyəni təbabətdən baş çıxmayan adamlar idarə edir. Yəni bu bacarıqsız idarə etmə özü çox böyük bir problemdir. Məsələn, xarici ölkələrdə idarə etməyən menedjerliyə gedib haradansa adamlar dəvət edirlər, xüsusi imtiyazlarla, nə bilim, yüksək maaşla gəlsin, işi qursun. Azərbaycanda isə proteksiya ilə o adamlar gəlib yerləşirlər. Demək olar ki, tutduqları vəzifənin nə öhdəsindən gəlir, nə də bir ideyalar var, nə də bir yaradıcılar var. Üçüncü bir məsələ resurslardan düzgün istifadə etməməkdir. Bu bir mənalı ki, məlumdur ki, xam mal istehsal edən ölkə dünyanın ən geridə qalmış ölkəsidir. Azərbaycan dövlət büdcəsinin formalaşması xam mal ixracatının hesabındadır. Məsələn, biz 1 ton nefti Bakıda son məhsula qədər onu məhsula çevirsək, 10 dəfə 1 ton neftdən çox bizə gəlir gətirir. Sovet hökumətinin vaxtında Azərbaycanda deməli, 100-dən neft kimya kombinatları var idi. Neftdən nələr alınmırdı? Onun ayrı-ayrı fraksiyalarından, sintetik məhsullar və s. və s. Onu satsaq xaricə məhsul kimi, bu nə verəcək? İşsizlik aradan qalxacaq, ölkədə zavod fabriklər olacaq, əhalinin həyat səviyyəsi yüksələcək. Bir şey bilmək lazımdır, iş həm də insanların mədəni inkişafını göstərsin. Bir işsiz adamla regulyar işləyən adamın dünya görüşü, savadı, həyat baxışı eyni deyil. Ona görə də, məsələn, deyirdilər ki, məsələn, fəhlərlə kətliyin fərqi nədir? Fəhlə dəqiq maşınlarla işləyir, mütləq buna zəruri bir savad lazımdır.
Şart diye ne lazım? Çomağı diyordu ki dana nota. Buna sabat lazım da bir şey lazım. Ona göre kentlilerin, hatta Suudi hükümeti vardı, fəhlə sınıfı, kentli sınıfın avantgardıdır. Yani Suudi hükümetin özünde de böyle fəhlələr bir adım qabaqda görürdüler. Sonra yanlış itqal ve ixraç siyaset. Bütün dünyada dağlı bazarın korunması ile bağlı müəyyən bir siyaset aparılır. Azərbaycanda böyle bir siyaset aparmırlar. Əksine, elə siyaset aparırlar ki, dağlı bazarda qıtlıq yaranır. Əhali bahalaşma əmələ gəlməyə başlayır. Bütün bunlar hamısı elə dolasıya olan o əhaliyə olan zülümlərdən. Monopoliya. Azərbaycanda monopoliya demək olar ki, iqtisadiyyatı belinsindirən əsas xəstəliklərdən biridir. Yəni bu monopoliya aradan qalxmayana qədər ölkədə biz heç bir iqtisadi inkişafdan və ya da əhalinin sosial-iqtisadi vəziyyətinin yaxşılaşmasından danışa bilməyik. Ən ciddi problemlərimizdən də biri dövlətin bədxərcliyidir. Baxın, nələrə nə qədər pul ayırırlar? Məsələn, kənd təsərrüfatına və ya da yeni iş yerlərinin açılmasına, orta və kiçik sahibkarlığın inkişafına və s. və s. Bir bura baxın, bir də dövlət aparatının saxlanmasına ayrılan xərclərə baxın. Deputatlara verilən, məmurlara verilən maaş, məmurların xidmətin maşınlarına, onların hərəsinin 10 mavin, 10 mavinin də 10 mavin, bütün bunlar hamısı aparatın işidilməsi, əksinə basan, bədxəsliyin əlamətlərindən bir dövlət səviyyəsi. İndi bu qədər böyük iqtisadi qüsurlar var, ölkə iqtisadiyyatı çökür. Mən Natiq bəyinə tamamilə razıyam. Bunu hələ 2 il bundan qabaq beynəlxalq təşkilatlar rəy vermişdilər ki, Cənubi Qafqazda ən aşağı iqtisadi inkişaf Azərbaycandadır. Azərbaycanda olacaq. Baxın, Gürcüstanda nefti var, nə qazı, Ermənistanda nefti var, nə qazı. Bəyənmirik, Ermənistanda adam başına düşən gəlir bizdən çoxdur. Onlar da demək olar ki, əhalinin həyat səviyyəsi bizimkindən. İndi burada bir məqam var da, burada bir obyektiv yanaşaq. Mən də həm də burada iqtidar nümayəndəsi olmadığı üçün aponentlik eləməliyəm sizinlə. Məsələn, Ermənistanı deyirsiniz. Ermənistanı bu heç kimə sirr deyil ki, məhz Rusiya-Ukrayna müharibəsindən sonra bütün o satışlar Ermənistan üzərindən gedib, ona görə, yəni obyektiv olaraq ona görə artıq. Zahir bə, Ermənistanda Sovet hökuməti vaxtından heç bir istehsal sahəsi ləğv olunmuyor. O yeraz maşınlar var idi, onlar indi istehsal olunur. Sovet hökuməti vaxtında Ermənistan hansı istehsal sahələri Azərbaycanda özəlləşdirmə adı altında. Ötən ildən gedirik, ötən ildən... Yox, qulaq alsın, Azərbaycanda özəlləşdirmə adı altında. Bütün Sovet hökumətindən qalma sənaye məsələləri ləğv edildi, məhv oldu, getdi. Yeni sənaye məsələləri isə o intensivdə yaranmadı. 3-4 dənə böyük sənaye parkları yaranıb. Hamı da bilir ki, böyük sənaye parkları nə vergiyə cəlb olunur, əksinə data çalırlar, əksiyyəti data çayla işləyir. Ondan da xəzə duran adamlar kimlərdir, hamıya məlumdur. Gəlin, Natiq bəy. Bu, Ermənistanla bağlı bir məsələni deyək ki, doğrudan da 102 min Rusiya vətəndaşı köçüb son 2 ildə ora. Və onlar 4 milyard dollara yaxın Ermənistana pul gətiriblər. Həm özləri ilə, həm şirkətləri ilə, həm iş adamları kimi. Bunun özü iqtisadiyyata ciddi təsir göstərdi. Amma ümumilikdə vergi göstəricilərinə baxanda, biz bayaq vergidən danışdıq da, məsələn, orada bizim pula çevriləndə təqribən 1 milyon manata yaxın dövriyyəsi olan kiçik sahibkarların vergisi cəmi 4-6%-dir. İrəvanda 6%-dir, regionlarda 4%-dir. Bizdə 200 mini keçən kimi 18% əlavə dəyər. Buyurun, o necə inkişaf edə bilər? Necə inkişaf eləsin? Bax, budur problem. Gürcüstanda 1 milyonlar idi. Amma cəmi 1%-dir orada. Ümumiyyətlə, çox rahatdır da, kiçik sahibkarlıq. Heyvandarlıq sahəsində özü istəyirəm, sözünüzü kəsin. Yox, buyurun, buyurun. Heyvandarlıqsa kət əzaladında. Bilirsə, bu da ət qıtdı, qiymət qal. Elə bu heyvandarların üzərinə təziklər qoyublar ki, demək olar ki, bu adamlar məcburdur ki, fəaliyyəti dayandırsınlar. Ona görə Gürcüstandan da xırda və iri buyuzlu malqaların gəlməsi artır. Halbuki subsidiya verilməlidir bunlara, otlaq yerləri verilməlidir. Dövlət bunlara zootexniki xidmət göstərməlidir, zoobaytar xidmət göstərməlidir. Digər kətəsəvət sahələrində dövlət subsidiya alır. Amma baxın, Azərbaycanda bir adam bir ferması var, bir 200-300 dənə danası var, nəm qoyunu var. Məsələn, bu yaxınlarda bir qəssab. Qəsəbdən də ət istehsalından məşğul olan bir adam mənə deyilsə də bizə balaca bizə imkan versələr, biz daxili bazarda ətin qiymətini 9-10 madde yendirə bilərik. Amma deyil, o qədər qeyri-qanun təziklər var, gəlirlər o bunu ver, bu deyil, bunu ver, onu olmaz, bunu olmaz, müxtəlif adlar altında. İş adamı, o Molla Nəzərdin o bir vaxtı bir şey var idi, çapıb talirlər bu. İnşaat elətdirə bilmir. Bugün bunun 1000 danası var, bu gələk gələnin 2000-ə qaldırır. Amma
o kadar çok müxtəlif təzyiqlər var ki, o neyin ki, gələnin 1000 dana yox, 50 dana da saxlaya bilmir. Bizi 2000'e yaxın insan YouTube üzerinde canlı izleyir, diğer platformalardan hələ ki xəbərim yoxdur, Facebook'da da izleyirsiniz canlı olarak. YouTube'da xahiş edirəm, hər kəs yayımı bəyənib paylaşsın və canlı chat bölümündə fikirlərini gəlir. Üzr istəyirəm, bir məsələni də qeyd edeyim, ən vacib elementlərdən biri nədir? İstənilən ölkənin iqtisadiyyatında uzun müddətli və ucuz kreditlərə çıxış imkanları. Ermənistanda və Gürcüstanda biznes kreditləri cəmi 6.5-7% civarındadır. Ondan çox deyil. O da inflyasiya ilə aşağı yuxarı eynidir. Yəni demək olar ki, pulsuz verirlər də. Yəni qazancsız verirlər biznes çevrələrinə kreditləri. Bizdə neçədir? Bizdə regionlarda 18%-dir. 16-18 arasıdır. Regionlarda çünki kredit verən yoxdur. Bax indi Sərdar bəy də dedi ki, fermerə pul lazımdır ki, getsin məsələn yatırım eləsin. Gedim 18% ilə bu götürüb pulu neyəcək? Nə satmalıdır ki? Yəni orqanını satmalıdır, öz daxili orqanını satmalıdır ki onun borcunu çıxsın da. Neyin əməlidir? Amma orada 6.5%-dir. Bax burada kredit faizlərində uzun müddətli, bizdə kreditlər ümumiyyətlə yoxdur. Ən yaxşı halda 3 illikdir. Amma kənd təsərrüfatı elə bir sahədir ki, bəzi yerlərdə 6-7-8 illik kreditlərə ehtiyac var orada. Natiq bəy. Bu daxili bazarı bunlar təmin elədir, qida məhsullarına. Bunları ümumiyyətlə faizlə kredit vermək olmadı, faizsiz vermək lazım. Çünki niyə? Ət yoxdursa, çörək yoxdursa, süd yoxdursa, pendir yoxdursa, yağ yoxdursa, əhali ayağa qalxacaq da. Deməli, biz daxili bazarı təmin eləmək üçün, ümumiyyətlə kənd təsərrüfatı sahəsində hər hansı bir faizlə kredit vermək gülüşdür. Türkiyədə, Türkiyə tarixini, qardaş ölkənin tarixinə baxanda, Ziraat Bankasının yaranma tarixi Atatürklə bağlıdır da. Atatürk eyni o yanaşmanı qoydu ortalığa. Dedi ki, mənim kəndlim insanım acdır. Nə lazımdır sizə? Dedilər, traktor lazımdır, kötan lazımdır, kübrə lazımdır. Bunun üçün nə lazımdır? Deyir, pul lazımdır. Pul varmı, yoxdur. Neyinim? Gedin bir onda Ziraat Bank, yəni kənd təsərrüfatı ilə məşğul olan bir bank qurun. Çiftçiyə faizsiz kredit verir. Faizsiz kredit mi? Faizsiz. Yəni bizimdə necə olur? Bizdə kənd təsərrüfatı, kənd yerlərində, regionlarda niyə 17-18%-dir? Çünki banklar girovsuz kredit vermir. Bəli. Və sənin kənddəki evi də girov kimi götürmək istəmir ki, neynirəm onu? Sən pulu verməyəndən sonra mən evi kimə satacam, hara satacam? Torpağı götürmək istəmir ki, neynəyəcəm o sonra o torpağı? Sonra belə bir təcrübə var xaricdə. Məsələn, müəyyən bir kreditlər verirlər, müəyyən bir dövlət o kreditin müəyyən bir hissəsini bağışlayır. Çünki iş adamı da bu iş qurmalıdır. Azərbaycanda belə bir şey yoxdur. Başqa bir təcrübələr də var, Gürcüstanda yeri gəlmək. Mən Gürcüstanı çox belə yaxından öyrənmişəm işimlə əlaqəlidir. Orada maraqlı bir təcrübə var. Məsələn, şirkətlərə deyir hökumət ki, bu il 10 yeni iş yeri yaransa, yaratsam, sənin mənfəət verginə 20% endirim eləyəcəm. 50 iş yeri yaratsan, 50% endirim eləyəcəm. Dünyada hər yerdə elədir, iş yerləri asan adamları. Sən, yəni səni stimullaşdırır da, deyir ki, get iş yeri yaradır. İşsizliyi aradan qaldırmaq. İşsizliyi aradan qaldır, iş yerləri yaradır, get işçilər və rəsmiləşdir. Bəli. Bizdə işçiləri rəsmiləşdirmək üçün cəmadın başına oyun açılırlar. Bu qədər sosial müdafiə fonduna mən niyə ödəniş eləməliyəm ki? Və bunu da vergi yükünü gəlir işə götürənin boynuna. Siz indi məsələn işə götürən kimi özünüzdə vergi verirsiniz, işçiniz də vergi verir. Bəli, bəli. Niyə? Bu harda yazılıb? Mənə seçim imkanı var. Özəl təqaüd fondları olsun. Gedim müqavilə bağlayayım. 5 manat bəlkə verəcəm. Bəlkə 50 manat verəcəm. Mən seçim də bunu. Bizdə elə deyil axı. Türkiyədə 11 təqaüd fondu var məsələn. İstənilən özəl bizim izləyicilər də yəqin ki, Türk kanallarına çox izləyirlər. Görürlər reklam bloklarında banklar tez-tez belə bir reklam verir ki, əməkçi maaşını bizim banka gətirənə 7000 promosyon lirə hədiyə verəcəyik. Bəli. Tez-tez bu reklamlar niyə? Çünki insanların bank seçimi də var. Və özəl təqaüd fondları olduğu üçün təqaüd fondları seçimi də var. Bizdə sən bankı belə seçə bilmirsən. Sənə deyirlər get kapital bankına. Səbəb nə? Yəni bunu deyək. Mən üzr istəyirəm Sərdar bəy. Tamaşaçılarımızın bir fikri var. Mən ona münasibət bildirim ki, burada iqtidar nədən deyir? İqtidar nümayəndəsi dəvət etməmişsiniz. Dəyərli izləyicilər, mən bu verilişi hazırlayarkən çox çalışdım ki, burada iqtidar nümayəndələrindən, millət vəkillərindən kimsə olsun. Amma təəssüf ki, bayram günlərinə əlaqədar heç birini tapa bilmədik, hamısı istirahətdədirlər. Ona görə də iqtidar tərəfdən özüm çıxış edirəm bu dəfə. Buyurun, davam edirik. Mən demək istəyirəm ki, bütün bu problemlərin kökü bilirsiniz nədir? Hakimiyyətin hədəfindədir. Hakimiyyətin hədəfi nədən ibarətdir? Əhalini yaxşı yaşatmaq. Rifah səviyyəsini yuxarı qaldırmaq, mədəni səviyyəni yuxarı qaldırmaq, nə bilim, nə eləyim. Əgər hədəf budursa, biz dediyimiz problemlər heç bir olmadı. Amma hədəf başqa şeydir.
o hedef düzgün seçilmediğine göre bütün sosyal negatif, hele bu indi, biz indi işsizlikten danışırız. Bu işsizliğin törettiği faciələr, cinayetkarlığın artması, ailelerin dağılması, uşaq tərbiyyə sisteminin dağılması, nə bilim, ölkədən əhalinin, məsuldar qüvvələrin axını, intellektual axın və baxın, Almanya'da Azərbaycan Həkimlər Assosiasiyası var. Azərbaycanda isə cəmaat bir normal həkim tapa bilmir ki, gitsin və burada tibbi xəstələr elə astronomik rəqəmlərdir ki, adamlar evdə ölmək üstündə verir, nə gitsin həkim. Yəni, dövlətin vəzifəsi mümkün qədər əhalənin yaxşı yaşamasına yönələn siyasət var. Bizdə isə bütün dövlət siyasəti yönəlib ona ki, necə eləyə bu insan daha pis yaşasın, daha çox fiksal təzikler altında kalsın. Siz Sərdəbə, sizcə doğrudan həqiqə elədir? Həqiqətən belə. Bu dediklerimiz nədir bəs? Mən sizə bir sual verəcəm. Yəni, bax, biz ötən il, daha doğrusu ötən illərdə, son 3 ildə də Qarabağ kimi böyük bir problemi həmin bu dediyiniz iqtidar həll elədi və heç bir xaricdən 1 manat investisiya yatırım almadan Qarabağda yenidən qurma işləri qurulur. Sizcə bu sadaladıqlarınızın hansısa bir faizi həm də bununla bağlı deyilmi? Yəni bu çətinliyi? Yox, mən elə gəlir ki, bunun hamısını Qarabağa, Qarabağda infrastrukturun yaranması əlaqə etmək yanlışdır. Ora nə qədər pul qoyulub indiyə qədər? 11 milyard bu ilə qədər. Neçə ildir? 4-5 il. 3 ilə 11 il. Gələn də bir yerdə 15 milyard olur. Ayrıca oldu. İlə 2-3 milyard. Bu da bizim dövlət büdcəsi bizdə nə qədərdir? Bu bir. İkincisi, Qarabağa nəyə görə sən pul qoyursun? Nəyə görə Türkiyə? Bütün o nəhəng tikintiləri işlət, nədir, adı belə bir prinsip. Devret. Devret. İşlət devret. Prinsipi nə dedik? Koreyanı çağırır, milyar. Gəlmirlər axı Sərdar bəy. Kim gəlmir? Hansı xarici? Elə şey yoxdur. Elə şey yoxdur. Korrupsiya eləmək üçün ancaq və ancaq özlərinin. Yox, orada o investisiya şəraiti də yaxşı olmalıdır ki, gəlsinlər. Qanunlar xarici investor. Öz başınalıq olmalı. Məsələn, o günün üz istəmir. Yox, buyurun, buyurun. İnternetdə belə bir şey verir. İki Türkiyədən, bəlkə də indi belə demoqolog elə, amma hakir elə də bizim yarım milyon pulumuzu tutup elimizden alıblar, polis alıp, o alıp, bu alıp, ne kadar eli Azerbaycanlı. Böyle bir mühite kim gelir pul koyar sence? Bir halde ki, bu adam sabah bir tutakçıda, iktisadi bir problem olsa, məhkəbə bunun tarafını saxlamayacak, polis bunun tarafını saxlamayacak, dövlət garanti altına almır. Türkiye'de axı bunların hamısı dövlət garantisi var. Elə ona göre de Tayyip Erdoğan'a həmişə tənqid edirlər ki, sən bunu... Sərdar bəy, biz bu günləri istər Qərbin, istər Fransanın bu Qarabağ zəfərindən sonraki Azərbaycana münasibətlərini bilirik. Yəni siz doğrudan mı düşünürsünüz ki, bunlar elə məhz buna görə gəlmirlər? Yoxsa elə rəqamsız dayanıblar növbədə ki, biz gedirik Qarabağ qurmağa? Təbii Qərbin və Fransanın digər ölkələrinin Cənubi Qafqazdakı rolu həddən artıq şişirdilir, mənfi rolu. Biləsən. Belə bir şey zat yoxdur. Məqsəd burada Rus, diqqətən ki, ver, Fransanı, Amerikanı qərbi şişirməklə Rusun buradakı mövcudluğuna kazandırırlar. Belə bir şey zat yoxdur. Heç bir ciddi şəkildə Fransanın Azərbaycanda bir təzyiqi var, nə Amerikanın Azərbaycanda bir təzyiqi var. Biz indi bayaqda söhbət edirik. Hansı tərəfdən söhbət gəlir? Elə gəlin, ondan söz düşmüşkən, Rusiya-Ukrayna cəbhəsi, Putin məhv olur, Rusiya batır deyirdi. Rusiya isə 5 il hələ bu müharibə davam edəcək. Çox icazə versəniz bir cümlə ilə bayaqki məsələlərə fikrimi bildirirdim ki, siz Qarabağ örnəyini verəndə haqlı olaraq dediniz ki, hədəf qoyuldu və yerinə yetirildi də. Çünki orada hədəf həddindən artıq vizual və siyasi hüquqi bəlli idi. Qarabağ torpağı işğal olunub, onu geri qaytarmaq lazımdır. Amma iqtisadiyyat biraz fərqlidir də. İqtisadiyyatda eyni məsələyə müxtəlif yollarla getmək üsulları var. Onun sağ yolu var, sol yolu var, sosial demokrat var, liberal yolu var, çoxdur yol. Bizim problem odur ki, bizim hökumətin nə olduğunu biz bilmirik. Baxın, problemin həllində nə yol tutur? Bu müxtəlif yollar var da, məsələn, Skandinav sosializmi var ki, xərcləri də yüksəkdir, amma sosial xərcləri də yüksəkdir. Biz də elə bilirlər ki, Norveçdə hər şey yaxşıdır, ona görə yox ki, hökumət yaxşıdır. Həm də vergisi çoxdur. İndi bizim xalqa deyəsən ki, sən qazancının 58%-ni vergi verəcəksən, deyəcək kimdir onu vergi verən? O Norveçlər 58% vergi verir. Amma onu da geri alır. Bəli, onu deyirəm də, onlar o 58%-də geri alır. Onu boyda verir vətən. Amma məsələn, başqa ölkələr var ki, azdır vergisi, amma insanların daha çox liberal iqtisadi münasibətlərlə məşğul olmağa imkanları var. Bizim hökumət nə istəyir? Bax, Zahar bəy, bizim ən böyük ağrılı müxalif partiyalar olaraq yerlərimizdən biri odur ki, biz hökuməti tanımırıq. Nə
Nə istədiyini bilmirik. Yəni bizim iqtisadiyyata, sosial həyata necə baxır bizim hökumət? Hansı yolu üstünlük verir? Sağdımı, soldumu, sosial demokratdımı? Siz diyalog şəraitində. Biz hökumətlə yox. Burada da bir yanlışlıq var. Biz prezident administrasiyasında siyasi partiyalarla və parlament ilə iş üzrə şöbə ilə görüşürük. Qanunvericilik şöbə işlə üzrə şöbə ilə görüşürük. Orada da cari məsələlər, siyasi ümumi məsələlər, qanunvericilik məsələlər, məsələn siyasi partiyalar haqqında qanun və digər qanunlar müzakirə. Onlarla biz iqtisadi məsələləri müzakirə eləyə bilmərik. Mümkün də deyil, çünki o insanların heç səlahiyyəti də yoxdur, heç ona təsir imkanları da yoxdur. Görürsüz, elə bil ki, təklif şəklində çıxış edə bilərsiniz. Bax, vermişik də, 2 il bundan qabaq biz təklif verdik, parlament nümayəndəmiz tərəfindən, Nazirlər Kabinetində göndərdik ki, hesablamalar da apardıq, ərzaq məhsulları və dərman preparatlarının əlavə dəyər vergisini salaq aşağı, 18%-dən salaq 2%-ə. Bu yaxında elə bil... Eləmədilər, eləmədilər. Bəzi məhsullar o da ki, özlərinə məsələn dedilər ki, Qarabağda tikintidə istifadə olunan texnika, avadanlıqlar, onlar ƏDV-dən azad olur. Zaten azad olunmalıdır, dövlət pulunu alır, ona görə də azad olur. Ərzaq məhsulları biz gedib indi... Daxili bazarı təmin eləyən bütün məhzələr, bütün güzəşlər müəyyən olunmalıdır. Biz gedirik bugün bazarlıq eləyirik də marketdə. 50 manatlıq bazarlığın 59 manat ödəyirik. 9 manat bunun əlavə dəyər vergisidir. Aptekdəki 10 manatlıq dərmana 11 manat 80 qəpik ödəyirik. 1 manat 80 qəpik bunun əlavə dəyər vergisidir. Olmasın da bunu hökumət. Hətta biz hesabladıq ki, 1 milyard 380 milyon manat cəmi büdcəyə daxil olmalarda azalma ola bilər. Amma bu itki demək deyil. Çünki mən, məsələn, cibimdə artıq pul qalacaqsa, ƏDV az ödəyəcəmsə, gedib ayaqqabı da alacam. Ayaqqabı alanda ki, həmin ƏDV-ni ödəyəcəm, vergisini ödəyəcəm. Hökumət yenə o büdcəyə daxil olmalarda heç nə itirməyəcək. Hökumət belə güzəşlərə getmir. Biz təklifləri onlarla dəfə vermişik. Eləmir. O ki, qaldı sizin digər bir məsələ ilə də bağlı. Rusiya-Ukrayna məsələsi ilə bağlı. Mən uzun illərdir, məsələn, bu müharibə başlayandan bəri də 2 ildir, son 2 ildir, xaricdə bir 7-8 dəfə bu məsələ ilə bağlı toplantılarda iştirak eləmişəm. Mən sonda oktyabr ayında Praqadaydım və Varşavadaydım. Qərbin çox ciddi iki səhvi oldu bu məsələdə. Və indi artıq bunu etiraf edib çıxış yollarını tapmağa çalışırlar. Birinci səhvi ondan ibarət idi ki, müharibə başlayanda Qərb düşündü ki, Rusiya insan həyatına önəm verən ölkədir. Və orada 50 min, 100 min, 150 min Rus ölən kimi Putin deyəcək ki, dayandıraq, ayıbdır, bu qədər insan qırılır. Hətta örnək kimi, bundan bir il öncəki Praqa görüşündə bir general, ehtiyatda olan general demişdi ki, biz Vietnam müharibəsindən Amerikalı general. Ona görə çıxdıq ki, 36 min insan ölüm xəbəri Vaşinqtona çatanda, Amerikaya çatanda, 2 milyon insan gəldi Ağ Evin qabağında durdu. Amerika prezidenti dedi ki, hə, müharibəni bitirirəm Vietnam müharibəsində. Bir bunu varsayımla gedirdilər. Hətta biz o vaxtda çıxışlarımızda deyirdik ki, siz Rusiyanı tanımırsınız. Peterburgu tikəndə 1-ci Pyotr 120 min insan öldürür. Müharibədə yox ha, şəhəri tikəndə. Gedir, deyirlər, ölürlər də, camaat acından ölür, cəhənnəm ölsün. Ukraynanın özü də Qoldomor vaxtında. Yəni, insanları, insanın həyat, Stalin represiyalar zamanı Rusiyada 17 milyona yaxın insan ya ölüb, ya sürgün olub. Yəni, insan həyatına önəm verməyən bir ölkədir. Putinin üçün 200 min, 300 min, 500 min, 1 milyonun fərqi yoxdur. Qərbində anlamağa başlayır və tək Putin üçün yox, o cəmiyyət üçün də onun fərqi yoxdur. O cəmiyyətdə insan həyatının önəmi yoxdur. Bir bu səhv. İkinci səhv iqtisadiyyatda oldu. Bunlar elə bildilər ki, kitabda nə yazılıbsa onu eləsələr, oranı bağlayırıq, buranı söndürürük, orada qadağa qoyuruq, burada qabağın kəsirik və Rusiya iqtisadiyyatı çökür. Çünki kitab bunu belə deyirdi. Anlamırdılar ki, Rusiya iqtisadiyyatı o qədər korrupsiyalaşmış iqtisadiyyatdır. Kitabla işləmir, teoriya ilə işləmir. İndi məlum olur ki, 600 milyard dollar Rusiyada qara pul olub müharibə başlayandı. Nəqd. 600 milyard? Milyard dollar nəqd pul olub, nəqd. Oğurluq pulları. Yəni, həm onu döşəyini qaldıranda ən kasıbının içində bir 100 dollar olub da ən azı. Elə olub ki, otaqlar dolu nəqd pul olub. O nəqd pul hesabına Rusiya yavaş-yavaş həm siyasətçiləri qəbul edir. Yox, nə baş verdi ki, o malını Ermənistandan satdı? Bəli, Ermənistandan aldı, Hindistandan aldı, Çindən aldı, başqa ölkələrdən aldı, bəzi ölkələr məsələn ümumiyyətlə qoşulmadılar, sanksiyalara imtina elədilər. Hətta ərəb ölkələri belə bəziləri imtina elədi. Amerikanın strateji müttəfiqi sayılan ölkələr. Niyə? Çünki Amerikada respublikaçılardan sonra gələn Biden hökuməti onlarla insan haqları modunda danışmağa başladı. Məsələn, Səudiyyənin vəliəhd nə deyirlər, prinsə nə deyirlər orada? Vəliəhdlə.
yani şahı ilə belə deyək də, şahzadəsi ilə. O da dedi ki, nə insan haqları? Mənim dədə babadan bizim belə adət-ənənəmiz var da. Sən gəlib qərb insan haqlarının bərdə niyə şey eləyirsən? Tətbiq eləməyə çalışırsan da. Biz LGBT-ni nətər biz Ərəbistanda tətbiq eləyək? Necə? Amma eləyirlər. Onlar gizli yol. Səğdə Ərəbistanda. Gizli yol. Qumar xanalar. Bəli, gizli yolla. Amma yəni açıq şey. Ona görə də orada da imtina elədilər və sanksiyalar da işləmədi. İndi problem gəlib o yerdə dayanıb ki, bir, hə, bir də üçüncü bir məsələni də qeyd edeyim. Ukrayna müharibəsi başlayanda, elə sizin efirlərdə də, dəfələrlə də danışmışıq, Sərdar Bayanda çıxışları var idi. Sanki doza ilə Ukraynaya yardım elədi. Bəli, əsas odur. Əsas məsələ də o idi. Doza ilə, məsələn, 22 fevralda müharibə başladı. Mart ayında ilk yardım bilirsiniz nə oldu Ukraynaya? Dəbilqə. Dəbilqə. Əlavə olaraq da Rusiya ərazisinə icazə vermirdi. Bəli, vermirdilər, hücum eləməyə, raket vermir. Sonradan dedilər, dəbilqə verəndə deyirdilər ki, biz sizə top verməyəcəyik. Sonra top da verdilər, mərmi də verdilər, HIMARS da verdilər. Sonra dedilər, tank verməyəcəyik, qatı olmaz, Putinin acığına gələr. Sonra tank da verdilər, doza ilə. Sonra dedilər, təyyarə də olmaz, indi də mart ayına deyilənə görə təyyarə də verəcəklər. İndi təsəvvür edin ki, bütün bu yardımı damla-damla yox, mart-aprel ayı keçən ildə böyük kütləvi şəkildə, o vaxt infrastruktura hələ salamat idi da Ukraynanın, hə. Rusiya vurub dağıtmamışdı bu dərəcədə. Kütləvi şəkildə 10 minə yaxın, məsələn, top, tank, təyyarə, nə bilim, böyük silahlar, HIMARS-lar, nə bilim, hava hücumundan müdafiə qüvvələri, Patriot-lar versəydilər, Ukrayna indiki hala düşərdimi? Mən elə bilirəm ki, bu qərbin yanlış siyasəti deyil, qərb şuurlu şəkildə Rusiyanı uzun müddətli sürünən bir müharibəyə cəlb etməklə faktiki olaraq Rusiyanın o hegemonluq siyasətinin qabağında bir dənə divar ördü. Bugün Rusiyanın qarşısında nə durur? Dünən imperiya yaratmaqdı idi. Bugün Ukraynanın müəyyən ərazini işğal eləmək. Gör, haradan Rusiyanın hərəkəti budur. Bu bir, ikincisi. Bu Putin deyir, 5 il də davam elədi. 2 günə Kiyevi tutacaqdı bu. 2 il keçir, 5 ildə 7 il. Deməli, bir adam 2 günlük vəzifəsini 7 ildə tutaq ki, həyata keçirdirsə, nə deməkdir bu? Qələbədir, məqlubiyyətdir. Və maraqlıdır ki, Putin deyir ki, bu müharibə 5 ildə davam edəcək. 5 il Ukrayna dağılacaq o et. Bəs Rusiyanın özü, Rusiya iqtisadiyyatı, Rusiya insanları necə olacaq bu 5 il ərzində? Necə ki, Əfqanistanda 10 il getdi, Sovet hökuməti, suyusuzdə çıxdı, gəldi. Eyni il Ukraynanın elə çıxacaq. Sadəcə olaraq, mən elə gəl ki, qəlb düşünülmüş şəkildə bu müharibədə Ukraynanın Rusiyaya qəflətən və də qısa müddət ərzində qələbə çalmasına imkan vermir. Ona görə də o, bayaq bəy dediyi kimi, silahları da gecişdirir, həcmi, lazım olan həcmi. Məsələn, bu Ukraynanın axırıncı əks əməliyyatının uğursuzluğu bilsən, nə izah elədi? Bir Amerika generalı dedi ki, iki dənə bizim orada uğursuzluğun səbəbi bir, biz Ukraynaya aviyyatça vermədi, bir də yüksək dəqiqli, uzaq mənzilli silahlar. Məsələn, Ukrayna əsgəri durardı 50 km kənarda, bütün o işğal olmuş zonada Ruslarımızı məhv edir. Amma belə bir silah vermərdi. O məcburdur ki, canlı qüvvənlə yaxınlaşsın, yaxın bir məsafə. Orada da Ruslar tutaq ki, məsələn, kifayət qədər 2 verdi. Amma indi bu ildə bunların hamısını yavaş-yavaş verəcəklər. Baxın, artıq bu ildə müharibə Rusiyanın arasına keçdi. Belqrada hücum oldu, Rusiyanın çoxlu şəhərlərinə hücum oldu və bundan sonra müharibə artıq təkcə Ukraynanın arasında getməyəcək. Həm də müharibə Rusiyanın arasında gedəcək. Məsələn, bugün mən mətbuatda baxdım, Kırım Tatarlarından bir dənə partizan təşkilatı kimi də ateş adında bir təşkilat yaradı. Ondan gedib Rusiyanın ən gizli hərbi zavodlarına zadına nüfuz edib, orada skılat haradadır, nə istehsal eləyirlər, neyini, hamımızı öyrəm və bütün məlumatları da verdilər Ukrayna Müdafiə Nazirliyinə. İstənilən var, həmin məsələnin hamısı 5 dəqiqəsində həll eləyə bilər. Eləyəcək də. Yəni, qərb müharibəni Rusiyanın ərazisinə keçirməsində artıq sanksiya veribdir. Və bu olacaq iki dövlət arasında müharibə. İndiyə qədər, biləsən, müharibəni Rusiya apardı, Ukrayna müdafiə olunurdu. Amma indi Ukraynada hücuma başlayacaq. Hə, onda ruslar ayrılacaqlar. Moskvada dağıntılar olanda, Kremlə atəş açanda ruslar başa düşəcəklər ki, hə, doğru. Yoxsa indiyə qədər axı bunlar hiss eləmirdilər ki. Amma burada bir önəmli detal var da, Sərdar bəy. Əgər məsələn Rusiya əhalisi, mən də orada bir müddət oxumuşam, tanıdıqlarım da var 90-cı illərdən. Orada müharibə başlayanda Rusiya əhalisinin böyük əksəriyyəti bu müharibənin hardasa uzaqda bir onu deyirəm də. Yox, yox. Və ona münasibətləri də elə idi də ki, bizə aidiyyatı yoxdur.
Rus cəmiyyətini az çox tanıyan biri kimi deyim ki, Rus şəhərlərinə hücum bu dəqiqə Putin'a çox sərf edir. Eləyir. Bəli. Dəhşətli dərəcədə konsolidasiya aparır. Cəmiyyət artıq Ukrayna müharibəsinə qoşulmaq istəyir. Qoşulur, qisasçılıq hissi artır. Mən sizə deyim ki, bu da elə belə məsələ deyil. Amma mən sizin kimi çox istərdim, optimist olun bu məsələdə. Amma mən düşünürəm ki, yaxın aylarda orada atəşkəs və münaqişənin dondurulmasının şahidi olacaq. Gəlin, davam edəcəyik. Dəyərli izləyicilər, əziz dostlar, bizi 3000-ə yaxın insan YouTube üzərində izləyir. Baxın, burada bizim daxili problemlərimizdən danışın deyirsiniz. Biz verilişin ilk hissəsində danışmışıq bu haqda və sizi isə laqeyd olursunuz. Bəzən olur ki, tamaşaçılar adını belə səhv yazır, sənə deyir danış. Danış, sən də heç olmasa bir bəyənmə işarəsi qoy, bir abunə ol bir kanala. Narahat olmayın, o bəyənməni heç kim görmür. Bəli. Hörmətli televiziya tamaşaçıları, heç cürə başa düşmürlər ki, bu Rusiya-Ukrayna müharibəsinin Azərbaycandakı bu ağır sosial-iqtisadi vəziyyətlə kimi əlaqəsi var. Biz bayaq mən deyirdim, o sənə qlobal siyasət, necə ona. Qardaşım, bugün dünyada, Azərbaycanda hər hansı bir ailədə bir vətəndaşın bir problemi meydana çıxsa, bil ki, bu problemin müəyyən faizi də qlobal siyasətə gedən hadisələrdir. Gəlin, baxın, Rusiyanın, Ukraynada, məsələn, taxıl məsələdir. Dünya taxılının bizdə də üçüncü ölkədir, bütün dünyaya taxıl. O taxılın, tutaq ki, Ukraynadan çıxarılmasının ləngiməsi, bütün dünyada taxıl məhsulları, hamısı qiymətləri astronomik rəqəmdə qalxır. Səndə də çörəyin qiyməti var. Keçən ilə yaşadıq bunu da. Bu bir. İkincisi, məcbursan sən Fələstinə yardım göndərəsən, Ukraynaya yardım göstərəsən, eləcə də Rusiyanın özünün aqressiv siyasəti nəticəsində yəni burada xarici siyasətdən danışmadan, daxili siyasətdən danışmadan bilsən bu nəyə oxşuyur? Bu icebergin bir-biri ilə 3-də 2 hissəsi suyun altında olur, 3-də 1 hissəsi suyun üzündə. Bu, o suyun üzündəki buza baxıb icebergin ölçülərini deməkdir. Ki, bunun ölçü boydadır. Halbuki, icebergin əsas ölçüsü suyun altında olur. Siyasət də belədir. Bugün bizim ölkəmizdə baş verən hadisələrin müəyyən mənada o sualtı hissəsi də var. Amma təbii ki, elə bu müharibənin özündən suistifadə edən qüvvələr var. La belə 44 günlük müharibə olsun, la başqa dünyada gedən hadisə olsun. Bundan çox ciddi şəkildə suistifadə edən qüvvələr var ki, ondan mümkün qədər Azərbaycanda tutaq ki, böyük gəlirlə götürmək üçün xalqın başına bu oyunlar açılır. Buyurun, Natiq bəy, davam eləyək bu məsələ ilə bağlı. Bax, eyni zamanda bu ötən il həm də bizim yadımızda qaldı İsrail-Fələstin müharibəsi ilə. Ukrayna-Rusiya müharibəsini sanki biraz geriyə saldı, gündəmdən də geriyə saldı. Hətta yardımları da azaltdı. Yardım. Qərb üçün gözlənilən idi mi İsrail-Fələstin müharibəsi? Valla, mən uşaqlıqdan yadımdadır. Hətta Sovet İttifaqı hələ son dövrləri idi. O vaxt beynəlxalq icmal, mecnarodlu panorama verilişi var idi. Hər dəfə İsrail-Fələstin məsələlərindən orada danışılırdı. Mən uşaq idim, amma yadıma gəlir. 7-ci ildə danışılırdı. Yəni, bu münaqişə o qədər tez alovlanan, bir qığılcımla yanığına dönə biləcək bir münaqişədir ki, əgər bunu Amerika və yaxud da başqa ölkələr hesaba qatmırdılarsa, yanılırdılar. Amma mən düşünmürəm ki, hesaba qatmırdılar. Amma burada çox maraqlı detallar var da. Görünən odur ki, bu münaqişənin oktyabrda belə partlaq verməsində bəzi analitiklərdə, bəzi məlumatlar da var ki, Rusiyanın da ciddi marağı və rolu olub. Çünki Rusiya üçün də çox rahat bir ortam yarandı da. Ukrayna məsələsindən fikir xeyli azaldı Ukraynaya. Rusiyanın arabulucu rolu çıxdı birdən-birə ortalığa. Fələstindən Hamas təşkilatı, Mahmud Abbasla Rusiyanın təmasları başladı. Rusiya hətta Qətərlə bir yerdə arabulucu olmağa çalışdı. Bundan başqa neftin qiymətlərində artım oldu bir müddət ən azından. O da xeyri oldu Rusiyanın büdcə gəlirlərinin artımında. Yəni, bunlar da bir-birinə bağlı məsələlərdir. Məncə, mən belə düşünürəm. Yox, yəni, siz elə gəlmirmi ki, bax, bu İsrail-Fələstin müharibəsinin arxasında məsələn, elə İran-Rusiya dayanırdı. O da var, İranın maraqları var, Rusiyanın maraqları var, Qərbin də maraqları var. Mənə elə gəlir ki, bu Fələstin-İsrail müharibəsinin arxasında duran qərbdir. Çünki niyə? Biz hadisələrin nəticəsində olmadı. Hər hansı bir hadisədən kim daha çox bəhrələnirsə, demək o hadisəyə törədən bu münaqişə başlayan kimi dərhal Amerikanın təyyarə daşıyan gəmiləri gəldi Aralıq dənizinə. Onlar həmişə orada olub. Tarixən orada olub. Yox, olub gediblər. Beynəlxalq sulardır. Bugün o sularda, bu Türkiyə üçün də böyük bir təhdiddir. Türkiyə bilirsən də o
təyyarə gəmisinin oraya gəlməsinin bağlı nə qədər böyük şey haqqı qaldırdı. Yaxın şərq ölkələri ilə də və bu ikinci münaqişənin yaranması həm də dolayısıyla olan Rusiya dəstək verən qüvvələrin də cəbhəsində bir parçalama yaratdı. Təkcən elə hər şey Rusiyanın xeyrinə deyil. Və mənə elə gəlir ki, bu münaqişələr, həm Ukrayna-Rusiya münaqişəsi, həm Fələstin-İsrail münaqişəsi idarə olunan münaqişələrdir. Kim tərəfindən idarə olunur? Daha doğrusu, hara tərəfindən idarə olunur? Dünyanın biliriz də, bir qütbü də dünyadır. Bütün bu dünyada baş verən hadisələrində o bir qütb cavab edir, daşıyır və ya da o bir qütb bunları həyata keçirir. Kimdir o qütb? Amerika. Yəni deyirsiniz ki, Fələstin İsrail müharibəsində, Ukrayna-Rusiyada birbaşa idarə edir. Baxın, Ukrayna müharibəsi necə başladı? Bir neçə ay Amerika dedi ki, Rusiya Ukraynaya hücum eləyəcək. Ukrayna dedi ki, bizim kəşfiyyatın məlumatı hücum eləməyəcək. Rusiya da etmir. Rusiya hücum elədi. Sonra Putin nə dedi? Bizi təhrik elədilər. Kim elədi Amerika? Müharibə kim başlattı? Rusiya. Yox, kim başlattı? Rusiya deyir ki, bizi təhrik elədilər, girək oraya. Məni də çox adam təhrik eləyəm. Yox, yox. Başqasını vurub başlayacaq. Bu təhrik necə təhrik edir? Ukraynanın, tutaq ki, NATO üzvülüyü, Ukraynanın Avropa Birliyi. Bu birinci məsələ, Sərdar bəy, 2008-dən Ukrayna deyir ki, mən NATO-ya üzv olmaq istəyirəm. Yox, biri var. 2008-dən deyir ki. Bir də var konkret addımlar atmaq. Yəni, faktiki olaraq. Mən başa düşürəm, sizin dediyiniz ciddi bir məntiqi ardıcıllıqla düşsək, ciddi bir məntiqi mənzərə yaranır. Məsələn, NATO-nu dedilər, Rus dedi ki, mən NATO-nu yaxın buraxmayacam. Finlandiya, İsveç NATO-ya üzv oldu. Sərhədlər biraz genişləndi. NATO ilə Rusiya sərhəddi 1300 kilometr idi, oldu 2650 kilometr. Sonra NATO-nun sayı artdı. Ukrayna müharibəsinə görə, əslində baxsan, Rusiya qarşı çox böyük hərbi və siyasi cəhbə oldu. Baltik dənizi demək olar ki, NATO dənizinə çevrildi, NATO-nun daxili dənizinə çevrildi. Bəli, bu məntiq görünür, bu mənzərə görünür. Amma Amerika Birləşmiş Ştatlarında da hər şey bir mənalı deyil. O aydın məsələ, orada da mərkəzlər var. Elə güc mərkəzləri, elə beyin mərkəzləri var ki, məsələn, mənim düşüncəmə görə hər şey bu seçkilərdə bəlli olacaq, noyabr seçkilərində bəlli olacaq. Respublikaçıların qalib gəlmə şansı çoxdur. Söhbət tək Trumpdan getmir, ümumiyyətlə respublikaçılardan gedir. Çünki respublikaçıların başqa ciddi böyük namizətləri də var. Natif bəy, Amerikanın siyasəti 1915-ci ildə Woodrow Wilson tərəfindən qoyulub və 100 illik bir siyasət. Başa düşürəm, başa düşürəm. Yəni, ona görə də aradakı prezidentdə var, Roosevelt-də, Reagan. Bunların heç biri Woodrow Wilson-un müəyyən etdiyi xarici siyasətdən kənara çıxmıyorlar. Onu həyata keçirdirlər. Onun bir tezisi var idi Woodrow Wilson-un. Dünyanın elə bir güşəsi olmamalıdır ki, demokratiyaya nüfuz eləməsin. Bu da o deməkdir ki, Ukrayna, Amerika dünyanın istənilən ölkəsində, istənilən bölkəsində bu və başqa yerdə nüfuz etmək üçün əlində olan bütün imkanlardan istifadə edəcək. Ya maliyyə imkanlarından, ya hərbi imkanlardan, ya siyasi imkanlardan, ya diplomatik imkanlarından və s. İraqa nüfuz etdi də. Amerikanın özündə bu ciddi diskussiya səbəb olub, Sərdar bəy, son 2-3 ildir. Woodrow Wilson. Yox, yox, ümumiyyətlə Amerikanın atdığı addımların maddi, siyasi qazancları və itkiləri son 30-40 ildə. Burada yaxşı bir tezis var, xoşuma gəlir. Bilmirəm, indi siz nə qədər bunu qəbul edəcəksiniz. Bir çox analitiklər deyirlər ki, Amerika formadan düşdü SSRİ dağılandan sonra. Yəni, sparring partnerlar olur. Aydın məzarda, rəqibin yoxdur. Rəqibin yoxdur, bütün günü boksda yaxşı rəqibin olur. Rəqib nəyə seçdilər? Rusiyanın Əl-Qaida. Yəni ki, bir terör təşkilatları olur. Bir qrupu, 5-6 nəfərdə, o biraz desək. İşidid ona görə yaradırlar da. Yəni, o formadan düşdüklərinə görə də maddi olar, Amerikanın ən böyük uğuru nə idi? Həmişə maddi qazançlar, mənəvi qazanç paralel gedirdi. Birindən istifadə edib, digərindən ayrı olurlar. Elə İraqı yaxşı xatırlatdınız, Zahur bəy. Son hesablamalara görə, İraq əməliyyatında 3 trilyon dollara yaxın vəsait itirib Amerika. Və hamı deyir, məsələn, İraqın neftini əlindən aldılar, qazını əlindən aldılar, nə bilim, İraqa hücum elədilər, İraqdan viran qoydular. İraqın o qədər nefti qazı yoxdur ki, bu illər ərzində satıb o pulu doldurasın. Yəni, o səhv siyasətin nəticəsidir. Onlar demokratiyanı, sizin dediyiniz və haqlı olaraq vurguladığınız demokratiyanı, regional xalqların tipinə görə aydınlaşdıra bilmədilər. Elə bilirlər, demokratiya universal dəyərdir. Hamıya aiddir. Bu Biduin də bunu qəbul eləyəcək, Ərəb də qəbul eləyəcək, İraqlı da, Livanlı da, Livyalı da. Elə olmadı təəssüf. Əslində, dəyər özü universaldır, amma o universal dəyəri mənimsəmənin yolları fərqlidir. O bir məşhur söz vardır, formaca sosializm, məzmunca milli.
fərqli. Yəni o alınmadı və bu səhvlərin nəticəsində xarici siyasətdə bu 30 ildə o sparring partner olmadığına görə gücdən biraz şeydi, formadan düşdü Amerika Birləşmiş Ştatları. Və iqtisadiyyatda da, siyasətdə də, beynəlxalq siyasətdə də bəzi səhvlər oldu. Amma ona görə düşünmürəm ki, hər şey düşünülmüş baxın, şəkildə. Nadir Bey, İraqdan danışdı. Amerika gedi İraqa. Neçə il bundan qabaq gedib? Ən son 21 il. 20 ildir çıxıb da İraqdan. İraqda stabilliyi var. İraqda stabilliyi. Birinci müharibə 92-də oldu. İraqda stabilliyi var. Sonradan. Bugün stabilliyi var İraqda? Yox. Nə deyirsən? Amerika bunu elədi da. Amerika nə lazımdır? O Amerika, o xərclədiyi pulu geri ala bilmir. Amerika pulu çap eləyəcək, xəstəni tutar. Amerikanın tutar, bir adi bir Fransa əgər Afrikadan 500 milyard dollar ildə pul aldı eləyirsə, gör Amerika dünyadan nə qədər pul aldı eləyir. Pul məsələsi Amerika üçün problem deyil. O belə bir məşhur söz var, bütün xalqlar məhsul istifadə eləyir, Amerika pul çap eləyir və salam. Qayıdırıq sonuncu mövzu olaraq yenə də ölkəyə. 2024-cü ildən nə gözləyirik Natiq bəy? Ən böyük arzum deyim ki, çox üzr istəyirəm, 7 fevral 2024-cü il eyni zamanda növbədən kənar prezident seçkiləri. Belə qlobal arzum, istəyim odur ki, sülh müqaviləsi bağlansın və bu Ermənistanla və bu səhifə bir dəfəlik qapadılsın və bura təsir mexanizmləri də azalsın. Rusiyanın da elə bəzi qərb ölkələrində, əsasən də Rusiyanın təsiri sıfırlansın, az qala sıfırlansın belə deyək. Və prezident seçkilərindən sonra, indi bu prezident seçkilərinin favoriti və qalibi aşağı-yuxarı bəllidir. Yəni ona görə ciddi mübarizə də olmayacaq. Niyə iştirak eləmədiniz partiya olaraq? Biz çox götürük oy elədik. Yəni resurs məsələsidir. Maddi resursumuz yetişməyəcək. Bu bundan əvvəlki seçkilərə, bilmirəm, bir adına gəlir ya yox, Makedonda iştirak eləmədiniz. Dövlət prezident seçkilərində pul ayırdı namizədlərə. 50 min manat ayırdı. Az pul deyil ki, 50 min də qoşulsun. O da sonra da ləğv edildi. Sonra anışdı, o da ləğv edildi. İmza toplamaq məsələsi. İmza ya da 2 min manat girov qoydun, indi o da ləğv edildi. O da ləğv edildi. Yəni, getdikcə seçkilərdə iştirak ilə bağlı həddən artıq süni çətinlik. Razısız. Mən bir dənə o iştirakla bağlı onu deyim ki, bir mövqeyimizi. Bu il 24-cü ildə əgər referendum hətta olmasa, hər kənd referendum olması da çox böyük ehtimaldır hələ də, ən azı 2 seçki sürəci var da, parlament və bələdiyyə. Və bizim partiya üçün də prioritet bu seçkilərdə çox aktiv iştirak edib, parlamentdə də, bələdiyyələrdə də ciddi təmsilçilik qazanmaqdır. Bu da seçki bizim insanlarımız da bilsin, Zahar bəy, seçki həm də bir maddi məsələdir. Bu zarafat məsələ deyil. Hətta mən bəzi dostlara, tanıdıqlarıma da, yəni sosial şəbəkədən tanıdıqlarıma yazanda ki, niyə iştirak eləmirsiniz? Dedim, maliyyə mənbəyə ayırın, iştirak eləyin. Yığışında, yəni biz siz siyasətçilərə də, siyasi partiyalara da altdan gələn təpki çox önəmlidir də. Tabandan gələn təpki çox önəmlidir. Amma bir tək sosial şəbəkələr üzərində şərh yazmaqla olmur da. Dedim, bir yığışın. Ağa, hər şey təpki ilə məna olunmur ki, əlbəttə də, dəstək aysa olunur. Dəstək yoxdur. Yığın, deyin ki, məsələn, 40 min imza deyil, 10 minli bizim qrup yığacaq. 5 minli bizim qrup yığacaq. 50 min pul lazımdır, 5 minli bizim qrup yığıb verəcək. Tək ki, gedin bizi təmsil eləyin, bizim təmsilçimiz olun, sözümüzü deyin. Bu yoxdur təəssüf ki və prezident seçkilərində də aşağı yuxarı yenə deyirəm qalibin və favoritin bəlli olduğundan buna əlavə maddi pul xərcləmək istəmədik. Amma bu demək deyil ki iştirak eləmirik. Təqribən bizim indi hesab siyahlar hazırlanır. Ən azı bir 600, 500, 700 nə qədər alınacaqsa müşahidəçimiz olacaq. Bu parlament və bələdiyyə seçkilərinə hazırlıq mərhələsidir. O geçsinlər, təcrübə keçsinlər. O ki qaldı bu ildən gözləntilərim. Şəxsən mən əminəm buna, mən əminəm ki, Azərbaycan prezidenti İlham Əliyev də bilir, təcrübəli siyasətçi kimi, ölkənin artıq bütün sorunlarını Qarabağ məsələsinin altında gizlətmək mümkün olmayacaq, bitdi. Bu, böyük bir qələbədir, böyük bir uğurdur, amma artıq bunu kənara qoyub, ölkənin sorunları, problemləri ilə məşğul olmaq lazımdır və bunu Qarabağla artıq uzun illər örtbasdır eləmək mümkün olmayacaq. Bu qələbə tarixdə qalacaq qələbədir və tarixdə də qalacaq, amma irəli getmək lazımdır. Və bu ölkənin iqtisadi, sosial problemləri, hansılar ki, bayaqdan danışırıq, Sərdar bəy də öz qeydlərində idi, idarə etmə sisteminin islahatları aparılmadan həll olunmayacaq. Mümkün deyil. Yəni, iqtisadiyyatda 10 dənə Nobel mükafatını alanı gətir, qoy, tapışır, heç nə eləyə bilməyəcək bu idarə etmə modeli. O Marksın bir sözü də, maşın xarabdır, onu kimi sürməsin? Bəli, aslı yoxdur, dəxli yoxdur. Yəni, indi biz çox istərdim ki, referendum olsun, ölkəni bir düzənə salaq,
reisə salaq, prezident dövlət başçısı olsun, hökumət başçısı parlamentdən çıxsın, icra hakimiyyətləri ləğv olunsun, yerli öz idarə etmə gücləndirilsin, məhkəmə hakimiyyəti gücləndirilsin. Bax, indi bir cümlə ilə ona da deyim də, bu vəkilinlə baş verənləri son hadisəni də gördünüz də. Nə üstündə 10 min manatı verib ala bilmir, ondan ötürü insan intihar edir. Bu ümumi bir mühafizə. Yeri gəlmişkən o məsələ ilə də bağlı münasibət bildirim. Hamı düşüb bu vəkillər. Yəni orada vəkillər kollegiyasını var ki. Bağırovun. Bu adamlıq nə var ki bəyəm? Bu adam açıq şəkildə, yəni indi mən sonda özüm bu haqda sizdən icazə alıb 2 dəqiqəlik bir neçə məsələyə münasibət bildirəcəm. Çünki bundan sonraki verilişim yoxdur. Sanki bir mənəvi terror var. Adamları mənəvi terrora məruz qoyurlar. Bax, burada Anar Bağırovluq nə var? Mən bir çox vəkil tanıyıram ki, valla deyir ki, Anar Bağırov vəkillərin vəkilidir. Yox, burada ciddi problem istəyir nədir? Anar Bağırovluqda çox iş var. Belə çıxır ki, Azərbaycan vəkilləri. Maklerlik. Korrusiyada bir bu əvəz bəyəndə tutulmasında vəkil məsələsi yadıva gəlir. Deməli, vəkillər burada cinayətkarlarla hakimlər arasında alıver edir. Bundan pul alıb alıb. Yaxşı, əgər qanuni şəkildə bu müstəntiq iş aparırsa, o vəkil vətəndaşlar 10 min alıb niyə verməlidir müstəntiqə? Bax, sual verirəm. Və vəkillərin axı funksiyası... Vəkil gedib kiminsə pul alır, vəkillər kollegiyasının sədirliyinə... Konstitusiyada nəzərdən hüquqları qorumaqdır. Vəkillərin müstəntiqə gözə bir söhbə makdəli eləmək deyil. Amma o sistem onu məcbur edir də, Sərdar bəy. Bu idarə etmə sistemi, indi, bu məhkəmə sistemi, bu sistem var. Bütün dünyada inqilablar necə baş verir? Sistemə tabi olmamaqdan. Hədi aşağılar. Sən görürsən ki, sistem var. Qardaş, sən rüşvət alıb vermə müstəntiqə. Gözün ala bilmirsən. Aşağılar bacarmır, yuxarılar idarə edə bilmir. Özü də məsələ bir şeydir. Təkcə bu vəkillə bağlı deyil ha. Minlərlə Azərbaycanda vəzifə vəd altında. Nə dələduzluq. Dələduzluq, milyonlarla pul alıb vermir, özünü öldürən kim, ölkəni qaçıb gizlənən kim. Bu vəkilin də özünü yandırması əksinə baxsa bizim hüquq sisteminin tənəzzülünün ən böyük göstəricisidir. Bu nə deməkdir? Vəkil nəyə görə vətəndaşdan pul... Vəkilin vəzifəsi bunu hüquqlarını müdafiə eləməkdir, rüşvət alıb müstəntiqə vermək deyil. Belə çıxır ki, Azərbaycan məhkəmə sistemində, bir dəqiqə istəyirəm, Azərbaycan məhkəmə sistemində hüquq işləmir. İşləyən nədir? Korrupsiyadır. Korrupsiyada da vəkillər nə edirlər? Vasitəsilik, oradan da 5-3 madonlar qazanırlar. Məsələn. Aydındır. 2024-cü ildə nə gözləyirsiniz? Mən 2024-cü ildə heç bir nə gözləmirəm. Yaxşı heç nə gözləmirəm. Nə arzu edirsiniz? O arzu başqa şeydir. Amma nə gözləyirsiniz? Əvvəlcə nə gözləyirəm? O deyirəm ki, mən heç bir yenilik gözləmirəm. Çünki niyə? Müəyyən bir ciddi ölkədə dəyişilmələr olacaqsa, onun indidən biz işartılarını görməliyik. İndi bayaqdan biz nə danışırıq? Əksinə, negativ tendensiya inkişaf edir. Hansı müsbət şeyi biz gözləyə bilərik? Bayaqdan nə danışırıq biz? Ki, bu aksiz vergilərin artırılması düz deyil, kiçik sahib çıxılan sıradan çıxanmaq düz deyil, nə bilim, o düz deyil, bu düz deyil, bu düz deyil. Amma biz də yeni ildə bunları tətbiq eləməyə başlayırıq. Siz hansı müsbət tendensiyadan danışırsınız? Hə, mən nə arzu eləyərdim? Azərbaycanda ümumiyyətlə dövlət idarə sistemi kökündən dəyişilərdir. Dövlətə, hakimiyyətə, vəzifəyə münasibət dəyişilərdir. Kadrlar proteksiyayla yox, xalqın və dövlətin qazıda xidmətlərinə görə təyin olunardı. Şəffaflıq olardı, nəzarət olardı. Heç bir bugün Azərbaycanda nəzarət sistemi yoxdur. Varsa deyin ki, məsələn, filan nəzarət orqanı, filan cinayətkarlığı prokurorluqdan qabaq bir, məsələn üçün deyirəm, hansısa bir hesablaşma olanda prokurorluq cinayət qaldır. Ondan qabaq bir dənə nəzarət orqanı desin ki, o da bir kurs. Bugün Azərbaycanda elə bir nazirlik, elə bir komitə yoxdur, yoxda ictimai şuralar olmasa, nəzarət. Baxın görün, o ictimai şuraları kimsə... Hər hansı bir ictimai şura bugünə qədər həmin nazirliyin fəaliyyəti ilə bağlı hər hansı bir negativ ortalığa qoyub, yox. Onda bu dövlətdə bu qədər nəhəng mənfi bu yeni mövzudur Sərdar bəy. Qeyd edeyim ki, bax o ictimai şuralarla bağlı deyim sizə ki, o şuraların özü belə tamamilə yanlışdır. Çünki o şuraları QHT-lər seçir. Məsələn, mənim bir QHT-m var. Dostuma tanışma deyirəm, get mənə səs ver. Korrupsiyanın olmalı deyil. İctimai şuralar korrupsiyanın elementi şəriyinə çevrilir. İctimai şura ümumiyyətlə olmamalıdır. Normal parlament olsa, parlament nəzarət olsa. İktidar daxili müxalifət olsa, nə ehtiyac var ki buna? Sən müxalifəti ora buraxmırsan. İktidar daxili müxalifət bütün dünyada o küçə müxalifəti heç nə eləmir. İndi bizdən tələb edirlər, siz niyə bir şey eləmir? Bütün dünyada
əsas ölkənin inkişafda rol oynayan iqtidarlı müxalifətdir. Vuruşur, istifa verir, dövlət çökür, dəyişilir, hakimiyyət çökür, dəyişilir və Azərbaycanda belə bir şey yoxdur axı. İndi bizdə arzulayır Azərbaycana. Birincisi Azərbaycanda dediyim kimi dövlət idarə sistemi kökündən dəyişiləndi. Kadrların təyin etmə prinsipləri dəyişiləndi. Azərbaycanda məhkəmənin müstəqilliyi təmin edir. Azərbaycan məhkəmənin minlərlə qərarı Avropa məhkəməsindən geri qayıdıb. Azərbaycan dövlətinin huzurundan düşüb, millətlərlə cərbə olunubdur. Həmin hakimlər hamısı mükafat alır. Yaxşı, bu hakim niyə düz işləsin? Bunun 100 dənə işi gedir Avropa məhkəməsi, qayda gəlir, dövlət cərimə. Halbuki belə bir qanun var, dövlətə dəyən ziyan üçüncü tərəfindən ödənilir. Məsələn, mənim fəaliyyətim nəticəsində dövlətə ziyan dəyibsə, dövlət o ziyanı ödəyəndən sonra məhkəmə qərar çıxardır ki, ay hakim, sənə görə dövlət bu pulu itirib, gəl indib ödə. Bircə dənə belə qərar çıxarsa, heç bir hakim... Bu qədər öz başına. Ama hakimlər oradan qaydan qərarlanır. Sərdar bəy, tamaşaçılarımız da burada yazır ki, mənfiyə köklənməyin, illə bağlı gözləntilərimiz qoy yaxşı olsun inşallah. Çox sağ olun. Təşəkkür edirəm. Burada mənfiyə mən köklənmirəm. Nə dünyanın axırıdır, nə də deyirəm ki, Azərbaycanda. Sadəcə siz konkret sual verirsiniz, 24-cü ildə nə olacaq? Mən deyirəm ki, 24-cü ildə durğunluq olacaq. Ciddi bir dəyişimlər gözlənilmir. İnşallah biz də arzu eləyək ki, durğunluq olmasın. İnşallah. Çox sağ olun, gəlin arzu eləyək. Çox təşəkkür edirəm. Pərviz Canadov deyir ki, zaur, mal alama. Bayaq da fikir verdiniz, yazırdılar ki, niyə burada iqtidarın nümayəndəsi yoxdur. Mən də qeyd elədim ki, olmadığına görə bugün iqtidarın nümayəndəsi özüm olacağım burada. Məsələn, biz də iqtidarın nümayəndəsi, iqtidar xalqa, xalqın xeyrinə hər hansı bir adım atacaqsa, 44 günü müabid olduğu kimi, birinci, hökumətin özündən çox biz onu müdafiə edəcəyik. Həmişə də olur da, etmişsiniz. Atmır axı. Deməli, çox sağ olun, təşəkkür edirəm. Sonda icazənizlə bir-iki məsələ var olaraq toxunmaq istəyirəm. Bunlardan biri, deməli, bizim bu efirdən yollarla bağlı, tıxaclarla bağlı verilişimiz olmuşdu. Araşdırdıq ki, Bakı şəhərində 3000-dən çox küçə, prospekt və yol var. Amma şəxsi heyət, polis də şəxsi heyətdə 3000-dən çox şəxsi heyət olmadığına görə çatdırmır. 3000-dən ölkə üzrə polis də, Bakı şəhərində 2100-dür. Bəli, 3000-dən çox təkcə Bakı şəhərində deməli, yol, küçə və prospekt var. Eyni zamanda bir məlumatda çatdırmaq istəyirəm ki, ötən illərlə müqayisədə bu yeni ildə heç bir yol nəqliyyat qəzasında ölüm hadisəsi baş verməyib. Bu da yüksək bir nəticədir. Sonda isə elə bunu sizlərlə bir yerdə istəyərdim bu məsələyə də münasibət bildirək. Sənətçilərin mənəvi terrorla üz-üzə qalması. Bax, o günləri baxdım Zeynəb xanları var. Sonra baxıram Afaq Bəşir qızı ilə bağlı. Sonra baxıram Rasim Balayev ilə bağlı. Bu, Azərbaycanın sənətçiləridir. Misal üçün, deyirlər ki, Zeynəb xanları niyə oxudu? Yeni ildə. Bəs bunun işi oxumaqdır da, bu neyinə məlidir ki? Daha sonra üzr istəyirəm, Sərdar bəy, Afaq Bəşir qızı ilə bağlı. Afaq xanım, mən bilmirsiniz, bu son vaxtlar çox ciddi xəstəliklər keçirdi. Yəni, biz sənətçilərimizi belə mənəvi terrora məruz qoymaqla yaxşı iş deyil. Yəni, bu millət olaraq onları millətdən küstürmək doğru deyil. Mən Afaq xanım, Zeynəb xanımla bağlı bir veriliş elədim. Bugün o verilişə ümumilikdə bütün sosial şəbəkələrdə təxminən 100 minə yaxın insan baxıb və insanların münasibətinə baxdım. Bir daha əmin oldum ki, bu 3-4 nəfərin təşkil elədiyi bir oyundur. Əslində, bu millətin münasibəti kimi təqdim edilməlidir. Yox, Azərbaycanda sənət adamları problemi çox ciddi bir problemdir. Bunu ötbas deməyə ehtiyac yox. Bizim sənətkar kimi tanıdığımız adamların heç bir sənətkar deyil. Əslində, baxsan o, tutaq ki, Afaq xanıma qarşı da birisi də onun atası da Azərbaycanın ən böyük sənətkarlarından biri olub. Bəşir Səfəroğlu. Bəli, bəli. Yox, deyir ki, sən niyə cənab prezident deyirsən? Bəs bu nə deyirsən? Bunun adama nə deməlidir ki? Yox, mənə elə gəlir ki, elə hamıda müxalifətçi olmaq, tələb etmək olmaz. Bu bir, ikincisi, sənət adamı iqtidarla müxalifətə bərabər məsafədə durmalıdır. Mənə əgər cənab deyirsə, onu da cənab deməlidir. Məni söylemir ki, məsələn, Afaq xanım durub müxalifəti söylemir ki, əs söylesə biz ilə tutar, sən niyə hökumətin müdafiəsi? Amma elə sənətkarlar var ki, bərabər məsafədə öz sənəti ilə məşğul. Bunu alqışlamaqla, mən şəxsən sənətkarların siyasətləşməsini qətələyinəyim. Bəli. Belə, bu barədə sizin fikriniz varsa... Mən də razıyam, ümumiyyətlə, sənət adamları öz sənətdə, öz yerləri dəstixətdə olmalıdır. Azərbaycanda sadəcə bəzi insanlar, bəzi hamıya
söz atmaqda pərgardılar da. Özlərinin əlindən bir iş gəlmir. Yadımıza gəlir bir Rasim Balayevi necə linç edildilər. Nəyə görə? Yəni bu nə münasibətdir? Bu nədir? Özür bir şey də var da Zahir bəy. Ən vacibi nədir? Bizim ki hələ kanal seçmə hüququmuzu əlimizdən almayıblar. Xoşları görmür çövürsün. Natif bəy, problemin çünki biz hər nədədir. Əhalidə o qədər negativ toksiklik əmələ gəlib ki, negativ enerji. O enerji bəzən adəti olmayan bir formada meydana çıxır. Bəli. Məsələn, işsizdir, acdır, ailəsi dağılıb, uşağı sahibsizdir, hökumət buna baxmır. O, bu daha Hafəşir qızındadır. Bu Zeynəb xanlar o, Bəşir Rasim Balayevin simasında ifadə. Amma əksinə baxsan, səbəb o deyil. Bunun at yapısı, at yapısı olur ki, bu adam sosial narazı bir adamdır. Nələr? İstəyir ki, hamı hökumət üstə getsin. Çünki narazı da hökumətdən ağır. Amma özü getmək istəmir. Amma özü istəmir. Bax, bax. Çünki niyə? Bax, bəy, mən bu məsələni... Baxın, bizim 3000 adam izlədi burada. 1300-ü layiq. Mən həmişə bunu demişəm. Narazılıq başqa şeydir, ehtiraz başqa şeydir. 10000 Azərbaycanda narazı varsa, onun içindən 2-3 dənə ehtirazçı taparsan. Bizim xalq başa düşmür ki, narazılıq eləmənin işləmi, ehtiraz eləsən, sən nəsə nail olursan. Bayaq bir gözəl söz deyir ki, bax seçkilərdir, hansı iş adamı yaxınlaşıb, hansı partiyə deyib ki, biz sizə maliyyə dəstəyi verək. Onlar bunu belə qəribə kimi və yaxud da məsələn, sadə vətəndaşlar, heç partiyəcə olmasın, gəlib sevdikləri hansı liderə dedilər ki, siz namizədini verin, biz sizin imza toplanmanızı yəni, 5 bilim izləyikdir məsələn. Ayso, bunları müzakirə elədi artıq. Bunları müzakirə elədi, çox sağ olun. Sonra deyilədi, niyə beləyik? Təşəkkür edirəm. Çox burada sağ olun, biri sağ yazır ki, deməli adı da belədir. İmiya Familia. Zülmün yanında duran hər kəs xalqın düşmənidir. Əlbəttə. İmiya Familia. Yox, adını soyadını yazmıyor. Bir yazıb İmiya Familia. Sən adı soyadını yazmaqdan Azərbaycan da yazır. Cəmaatı ittiham edə bilməzsən. Və mən dəyərli tamaşaçılarımızdan xahiş edirəm ki, sonda yayımı mütləq bəyənin, paylaşın və abunə olun. Abunə olduqdan sonra bildiriş butonunu açın ki, digər verilişlərimizdən də xəbərdar ola biləsiniz. Gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək. Sağlıqla qalın, sabah yenidən davam edəcəyik. Zaur Qəriboğlu ilə siyasi reaksiya.